Məktəblərdə negatif hallarla rastlaşırsınızsa, onda konkret faktlarla Təhsil Nazirliyinə müraciət edin. Təhsil Naziri Emin Əmrullayev 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə valideynlərə belə bir çağırış edib. Tələbimiz, gözləntimiz həm valideynlərdən, həm məktəblərdən ondan ibarətdir ki, negatif hallara yol verməməlidirlər. İkinci isə valideynlər tərəfindən, mən bunu yenə də qeyd edirəm, xüsusilə sosial mediada ünvanlar göstərilməklə şikayətlər olarsa, biz onlara baxa bilirik. Yəni, əgər bilirsiniz, baxın da, sosial mediada anonim, adamın adı bilmir də kimdir, deyirsə ki, məktəblərdə 8 martda rüşvət yığılır, bunun tapmaq çox çətindir. Amma deyəndə ki, filan nömrəli məktəbdə, filan kəs olur, filan kəs, mən filan kəs olur, filan kəsdən hansısa qeyri-qanuni əməl tələb edir, təhsil nazirliyi biz gedib bununla bağlı ölçü götürə bilirik.